İndi lazım bir qayıdış var. Ama bu qayıdışı devam eləmək lazım. Devam eləmək lazım. Yaxşı olar ki milli musiqiyə, yaxşı olar ki radio televiziyamızda her gün bir muğam, ya bir ritmi muğamın, ya yaranma tarixindən mi, ya onun formalarından mı, hər bir cür oxuyur, bir neçə formada oxunub. Bunun oxunuş tərzinin orta məxrəcinə gəlinsin. Təfsilatı ilə. Təfsilatı ilə verilsin efirdə və gəlinsin və ondan da öyrənilsin. El oxuyan musiqiçilərimiz də. Televiziya ekranda o qədər oxuyan var ki, çox səviyyəsiz elə yetib bir dənə hərəkət bilir, bundan istəyir ki, gözə girə. Bu da 5 günlükdür, 5-6 günü sıradan çıxdı. Amma muğam ustaları heç vaxt sıradan çıxa bilməz. Ömür boyu yaşayır. Ya xalq musiqisini düzgün ifa edən adamlar ömür boyu yaşayır, musiqidən getmir. Amma birileri bir sezon, bu sezon, bir mahnı bir sezonda olur. Məsələn, bizdə bir mahnı var idi, qoy oynasın, çal oynasın əjdər əli. Bu musiqi, düzdür, bunu gətirən müğənni, gözəl müğənnidir, ona sözüm yoxdur, amma orada bir səhvə yol verir. Çal oynasın əjdər əli, əjdər əli oynamır axı. Elə düzgün deyil, elə də oxuyurlar toylarda. Amma elə düzgün deyil axı. Əjdər əmi, çal oynasın gözəl fəhri. Əjdər əmi zoruna çalandır. Belə müraciət. Əjdər əmi, çal oynasın gözəl fəhri. Fəhri oynayar, əjdər əmi oynamaz. Elə buradan da yetiblər, kimin də adı əjdərdir, deyir gəlsin oynasın. Əjdər əmi oynasın, elə deyil. Əjdər əmi, müraciət. Çal oynasın gözəl pəri, pəri oynayar. Telloyu çal, əjdər pəri. Əjdər əmi, çal oynasın gözəl pəri. Mətni belədir, mətni dəyişiblər, ayrı axara salıblar. Elə heç hamıda fikir vermədən oynayırlar da, oxuyurlar da çıxır gedir. Bu düzgün deyil. Gözəl, gözəl, gözəl fikirdir. Həqiqətən düz deyirsiniz. İndi ona görə bu məqamı fürsətdən istifadə edib mən bu məqamı bıraxmaq istəmirəm. Mən istərdim ki, Nəsib Nikvin bir balaca bir öz poeziyasından, yəni biraz söyləsin, biz də qulaq asaq. Həmi biz, həmi də tanışırsınlar. Hacı ilə mən bayaq dedim, yəni tanışdığım birinci Nəcib insan poeması ilə oldu. Və Hacı doğrudan da bizim Azəri xalqımızın, bütün müsəlman dünyasının sevimlisidir. Ona görə ki, onun kitabları hal-hazırda Təbrizdə də, Ərdəbildə də, yəni İran Respublikasında, Türkiyədə gedir, Rusiyaya gedir, bir neçə ölkələrə gedir. Və arzu edərdi inşallah 60 illiyində, İnşallah. 60 ilində bir mən söz verdim, Hacı dedi ki, 900 kitab qalıb orada. Yəni, 900 kitab hal-hazırda mən Hacıya bu Axtarra kitabından verməliyəm, sonuncu kitablardan biridir. Bir də Dünya Kimin Dünyasıdır hazırlanır və sizin verilişlərin birində getdi onun reklaması. Və həmin Nəcim İnsan poemasında bir parça oxuyardım. Dünyanın açılmaz sirləri çoxdur, fəqət aqil üçün sirlisi yoxdur. Hər sirrə bələdçi olmuş aqillər, onların sehrinə inanmış ellər. Aqil var bir əsri əvvəldən duymuş, sirləri fahş edib, haqqı qurmuş. Vətənə, millətə həyan olublar, bəşər tarixində daim qalıblar. Axtaraq bəşərdə aqil, müdrükü, əməlinə qoyaq, tərəzi, çəki. Görək yer üzündə adam kim, at kim, insana insan tək, müdrük ustad kim. Gəzdi el-el yenə səyyar xəyalım, dolaşdığım yerdə sorağın alım. Açıb ürəklərdən eylədilər əl, paklıq zirvəsində yandı bir məşəl. Çıldadı mənə vicdanın səsi, xəyalıma gəldi qeyrət nəğməsi. Köməyimə çatdı ən ülvi kəlam, ürəkdə qaynadı ən coşqun məqam. Həkəri çayının sağ sahilində, qaralar kəndində, müqəddəs eldə. Dünyaya göz açdı məhsum bir çağa, sevinclər sığmadı çəmənə, dağa. Gözünə nur ələndi Seyd İsağın, qəlbini şad etdi Xudan övrağı. Körpəyə qoydular Həsən adını, imamlar qorusun pak övladını. Qəzalar varmış bəxtin başında, Xuda sınaq etdi 2 yaşında. Ata həyatını vaxtsız dəyişdi, o da bir qismətdir, bir pərverişdi. Qayğısı çoxaldı Nərgiz qalanın, nazı ilə oynadı Həsən balanın. Aylar tez udalandı, illər tez ötdü, nəslinə layiqli, oğul böyütdü.
Mirəsəm dinlədi xalqın səsini, öyrəndi həyatın fəlsəfəsini, elmə yiyələndi, çörəkli oldu, xalqına, vətənə gərəkli oldu. Çox sağ ol, çox sağ ol, ay nəsib, çox sağ ol, gözəl şeirdir. Bu həqiqətən mən belə bildim ki, bu şeir bizim Hacı Həsənə etiraf olunmuşdur. Çox gözəl. Nəcib İnsan poemasıdır, orada bu dişli yazı da var. Yəni Hacı ilə biz bir neçə kitab işləmişik, ümumiyyətlə son anda bir məsləhətçi olmuşuq. Hacı vaxtı ki, reklamalardan qaçırdı, həqiqətən. Bilsən, insan təvəzzükar olar, ancaq o Hacının elə öz sözündən öyrənmişəm ki, deyir, Sədi Şirazinin bir fikri var, iki adam bədbəxtdir, bir bilib deməyə, bir də yığıb yeməyə. Bu əslində bu da Peyğəmbərin kitabından gəlir, Qurandan gəlir, vəhlədən gəlir. Siz nəsib sözünüzə qüvvət, mən hətta Hacı ilə söhbət zamanı bir balaca nəysə istəmədi bu verişə çəkilməyini, etiraf edirdi. Siz o nədən irəli gəlir? Yəni o bəxtləm siz reklam deyirsiniz. Mən dedim, Hacı, bu reklam xətrinə deyil. Bu, yəni bugün siz... Hacının hiç reklama ehtiyacı yoxdur. Bəli, ehtiyacı yoxdur, həqiqə ehtiyacı yoxdur. Yəni bugün bu insan hansısa bir sahədə çalışırsa, yəni o sahədə vuruşursa, yəni o sahəni mükəmməl bilirsə, ondan yəni biz, yəni xalq, yəni gənclər çox şey öyrənə bilərik. Yəni hansısa bəlkə də ola bilsin o Hacının hansısa bir yolunu, hansısa bir gənc davam elətdirdi. Yəni bu baxımdan mən dedim ki, Hacı, yəni səni bu çay süfrəsi verişinə dəvət edirəm və sənin o bildiklərini, yəni bizim bilmədiklərimizi heç olmasa yəni bizə çatdırmaq, biz o sayədə nəysə biz öyrənmək istəyirik. Bu baxımdan Hacı sağ olsun etiraf eləmədi, dedi, yaxşı, axır məqam sözü oldu ki, yaxşı gələrəm. Çox sağ ol, Hacı, çox sağ ol, minnətdarım sənə.